Biz indi quruculuq işləri ilə məşğul. Bizim üçün əsas məsələ budur. Amma görəndə ki, Ermənistan və onun arxasında duran, Azərbaycana düşmən gözü ilə baxan, bizə soyu müharibə elan edən qüvvələr Ermənistanı silahlandırır, Ermənistan silahlanır. Biz adekvat addım atmağa məcburuq. 30 illik işğal tarixi bizim yaddaşımızdan silinmir və bayaq dediyim kimi heç vaxt silinməməlidir. Hər an yeni təhribata biz hazır olmalıyıq və hazırıq. Azərbaycan silahlı qüvvələri hər an təhribatı dəf etmək üçün hazır vəziyyətdədir. Və əgər kimsə yenidən bizim gücümüzü sınamaq istəyirsə, yenidən məğlub olacaq, yenidən biabır olacaq. Çünki 44 günlük vətən müharibəsi və antiterror əməliyyatı və bizim zəfərimiz tək Ermənistanın məğlubiyyəti deyil, onların arxasında duranların acı və alçaldıcı məğlubiyyətdir. Onu bizə bağışlaya bilin. Ona görə Azərbaycana qarşı qərbdə geniş, çirkin kampaniya aparılır. Ölkəmizi gözdən salmaq, olmazın iftiralarını uydurmaq, öz əlin altında olan saxta xəbər mənbəyi olan media resurslarından, qeyri-hökumət təşkilatlarından istifadə edərək Azərbaycanı qaralamaq, şantaj etmək, ləkələmək, təhqir etmək. Bax, o özünü alçaldılmış sayan qərb dövlətlərinin və uğursuz qərb liderlərinin məqsədidir və onların çirkin üsuludur. Azərbaycan xalqı bunu bilir. Və Ermənistan xalqı da bunu bilməlidir. Kimdir onların əsas düşməni? Biz deyilik. Biz onlara heç bir pislik eləməmişdik. Biz onlara çörək vermişdik. Onlar bizim torpağımızda yaşayıb, özləri üçün həyat qurmuşlar. Baxmayaraq ki, 19-cu əsrdə ancaq onlar bura göndərilmişdir. Biz nə pislik eləmişdik? Onlar bizə qarşı soyqırımı törətdilər, Xocalı soyqırımı. 30 il ərzində bütün şəhər kəndlərimizi dağıtdılar, məscidlərimizi təhqir etdilər, söktülər. Bütün o bölgəni minalayıblar. 300-dən çox insan artıq minaların qurbanı olub Azərbaycan. Ona görə biz onların düşməni deyilik. Onların düşməni onların arxasında duran və ondan sonra onların arxasından qaçan, dovşan kimi, sıçan kimi. Siyasətçilərdir. Bax, mənim sözlərimə onlar yaxşı qulaq asılır.